bu istidadın tezahürü üçün çok az bilebilirler ki esaslar buradaydı. Elbette bu cehette kabarıktı ki yine ben bir demek istat getirmek istedim Azerbaycan'ın prezidentinden. Türkiye Cumhuriyeti'nde elde olunmuş bütün nailiyetler, iktisadiyatın inkişafı, insanların rifahının yaxşılaşması, demokratiyanın inkişafı, insan ve söz azadlığı, insan hüquqlarının korunması, böyük Türk halkının şu həsirli tarihinde en yüksek zirvedir, en büyük nailiyetdir. Bu da elbette hiç de onu inkar edemir ki, Atatürk dövrü Türkiye'nin ümumiyyətlə Osmanlı tarixinin bütünlüklə kölgədə qoymuş bir tarix. Yəni bu da bizim üçün elə bilirəm ki, bir yalnız elmi deyil, həm də siyasi ideoloji bir məsələdir. Türkiyə, Türkiyəyə qədərki Osmanlı dövlətinin, ondan da qabaq təbiidir ki, Səlcuqların tarixi uğurları, tarixi nailiyyətləri və insan cəmiyyət potensialı üzərində yüksəlir. Torpaq potensialı üzərində yüksəlir, əhali potensialı üzərində yüksəlir, mənəviyyat potensialı üzərində yüksəlir. Yəni, heç zaman güman eləmək olmaz ki, Türkiyə hansısa tamamilə yeni bir hadisədir və Azərbaycan bu yeni bir hadisənin peşində olmalıdır. Bu şəkildə də düşünmək əlbəttə düzgün olmaz. Amma bu da bir həqiqətdir ki, Türkiyə, Türk xalqının tarixi boyu gəlib çıxdığı ən böyük uğurdur, ən böyük dövlət quruluşu etibarilə də ümumi cəmiyyət, ümumi insanlara, insanlığa münasibət etibarilə də iqtisadiyyat təsərrüfat etibarilə də sadəcə bir görünüş etibarilə də bir görünüş etibarilə də dünyanın beynəlxalq həyatın texnikasına uyğunlaşmış bir ölkədir artıq. Buna Türkiyənin haqqı bir de ona göre var ki, Türkiye dünyanın proseslerinde iştirak edilmeli. Ama dünyanın özü gibi düşünmeden, dünyanın müasir modelleriyle düşünmeden orada iştirak edilmek mümkün değil tabii ki. Bir de bu cehetten Türkiye, yani Atatürk Türkiye'si Azerbaycan için tabii ki numunedir. Ve Türkiye yalnız Türk halkının değil, Türk dünyasının neye qadir olduğunu bütün dünyaya nümayiş etdirir. Bu da Azərbaycan Prezidentinin sözləridir. Yəni bu sadəcə olaraq romantik bir söz deyil. Türkiyə ilə, yəni bunun romantik tərəfi də var. Türkiyə ilə Azərbaycan xalqı həmişə fəxr edir. Sözün belə o tam bir kütləvi mənasıdır. Türkiyənin, məsəl üçün, futbol komandasının bəlkə də udmağı hələ elə böyük bir ictimai siyasi hadisə deyil. Amma funksiya itibarilə çox nəhəng bir hadisə kimi qəbul olundu. Və burada əlbəttə Azərbaycan da həmin sevinci eyni ilə yaşadı. Yəni, Azərbaycanla Türkiyə arasındakı münasibətlərdə bu genetik kod yalnız orta əsrlərin bu mənşə ümumiliyində qalmış. Müasir modellərə çevrilər, elə bilər ki, ən yaxşı, ən mühüm cəhət bunlar var. Yəni, ola bilərdi ki, biz ancaq tariximizlə fəxr edərdik. Amma məsələ burasındadır ki, gördük biz həm də o müasir modellərlə bir-birimizi dərk eləməkdən uzaqlaşmamışıq. Və bu da Atatürkçülüyün Azərbaycanda təbliği üçün çox mühüm metodoloji şərtlərdən biridir. Yəni biz nəyisə təbliğ edə bilərik, onu əzbərləyə bilərik, ölkələ bilərik, amma o ki, səyahatımızın modellər şeylər bilərik, yəni təhlükə alınır. Atatürkün Azərbaycanda əlbəttə təbliğini yaxşılaşdıran, yəni üsulun faydalılığını artıran cəhətlərdən bir üzərində də mənlərə bahsedirəm. Bu da ondan ibarətdir ki, Türkiyə Respublikasının yaranmasında ən mühüm hadisələrdən biri mədəni hərəkat və millətin mənəvi qurulması oldu. Bu prosesdə yalnız Azərbaycan, deməli, yalnız Türkiyənin mütəxəssisləridir, Azərbaycandan, Türkmənistandan, Başqırıstandan, yəni bütün Türk dünyasından gəlmiş çox görkəmli ziyalılar iştirak edirlər Türkiyə. 30-cu illərdə, 50-ci illərdə, məsələn, sadəcə mən yenə mütəxəssisləri yaxşı bilirlər, amma mən
bizim tələbələrimize hatırlatmak isterim. Mesela nesilen Azerbaycanlı olan Əhməd Şəfəroğlu uzun müddət Türk dili tarihi üzere Türkiye'de bütün bir məktəb yaradı. Əhməd Şəfəroğlu Gəncəlidir. Azerbaycan'da büyüyüb, Azerbaycan'da hətta bir sıra ilk tədqiqatlarını aparıb. Amma onun demək, Türkiye'de ictimai ilimlerin inkişafında çok büyük kıymetler oldu. Türk tarihinin en görkəmli tədqiqatçılarından biri Zəki Vəlidi Toğan bir başqırdır. Həmin Zəki Vəlidi Toğan Lenindən müxtəlif məclislərdə görüşmüşdür, onunla büyük mübahisələr aparıb. Yani bu sadece bir tarihçi değil, hatta bir tarihçi yolu. Ve Türkiye'de tarihçilik kurulunun formalanmasında Zəki Vəlidi Toğanın hikmetlerini de bilen ki, hiç kim inkar edilmez. Türk dilinin gramerinin, en güzel, en mükemmel gramerinin müellifi olan Mühərrəm Ergin, Azerbaycanlı Filistan adamı olur. Yani bir Azerbaycanlı düşüncesi. Ve gerek Türkiye'nin dövlət tarixiyle məşğul olanlar, Türkiye'nin dövlət quruculuğuyla, Türkiye'nin mədəniyyat quruculuğuyla məşğul olanlar bu cəhətə fikir versinler. Hətta biz deyəcəyik ki, bu çox olur. Hətta az olmuş olsa belə, onlar da desinler bu çox olur. Çünkü bugün bu müxtəlif Türk Respublikaları üçün lazımdır. Müxtəlif Türk Respublikalarının düzgün siyasi ideoloji yolda olmalından ötəri çok mühüm bir şey. Bilə bilirəm ki, biz bəzən bunu unuturuq ve bu da müəyyən karşı-karşıya koymada getirip çıxarılır. Çünkü axı bütün təfəkkürler profesional değil, hem de bir plebey təfəkkürü var cəmiyyətdə. Karşı-karşıya koymada hazırdır bəzən müxtəlif cəmiyyətlər. Ona görə də bu uyğunlaşdırma üçün elə bilirəm ki, bir əsas var. Əlbəttə, biz bugün elə bilirəm ki, Atatürk ideyalarının Azərbaycanda örgənilməsinin artıq yeni mərhələsindeyik. Problemler çoxdur. Ben o problemlerin bir neçəsini misal olarak deyim ve çalışacağım bir neçə dəqiqəyə söhbətimizi deyək. Atatürkçülük ideologiyasının özünün Türkiyədə, lazımı səviyyədə işlənməsində problemler. Bende olan məlumata görə Atatürk'ün demək, bütün əsərlərinin, bütün sözlərinin, təqdiblarının, yalnız özünü onun böyük bitkinin deyil. Hamısının demək, bütünlükdə 15 cilddə çapı prosesi gedir. Mənim bildiyimə görə 8 cild artıq hazırdır, yenə də davam edəcək. Bu, əlbəttə Türkiyə üçün bir vacib bir cəhətdir. Gecikmiş belki de cehettir. Ama beni de gelir yalnız Türkiye'de Atatürk'ün örgənilməsi değil, teorikdə Türk dünyasında ve dünyada Atatürk'ün örgənilməsi metodu da işlənib hazırlanmalıdır. Bəzən Atatürk'ün əsərləri Türkiye'de elə nəşr olur. Onun hakkında elə yazılır ki, bu yalnız Türkiye'nin hadisəsi olur. Yani oldukça belə yerli, oldukça bəzən spesifik məqamlar olur. Elə bilirəm ki, o ümumiləşdirici cəhətlərə daha çox fikir verilməlidir. Elə olmasa, məsələn, bu günlərdə Moskvada çıxan Atatürk haqqında özdə ciddi bir elmi mərkəzdə çıxan kitabda Atatürk'ü çox böyük səhvlə despot adlandırmazdır. Yəni bu mənada elə bilirəm ki, bu qədər demək dövlət quruculuğunda demokratik olasa, eyni zamanda bu şəkildə despot anlayışı. İndi doğrudur, bu saat bütün liderləri anlattılar. Amma bununla yanaşı elə bilirəm ki, Türkiyədə Atatürk'ün yaxşı nəşirləri olmalıdır ki, Azərbaycanda da ondan istifadə olsun. Azərbaycanda Atatürk'dən istifadə eləmək üçün mənbələr ki, olmayacaq. Bunların birinci səbəbi olur ki, demək ki, ümumiyyətlə Atatürk'ün özünün çok geniş eserler olmayıb bilirsiniz. Eğer o büyük itkini çıkmaya çalışırken. Atatürk'ün en büyük eseri Türkiye. Türkiye Respublikası'dır. Ve biz elə o cürde bakırız. Yani bizim elmi iştibai fikrimizde o cürde bakır ama Türkiye hakkında da Azerbaycan'da geniş məlumat yok. Türkiye hakkında Azerbaycan'da olan
elmi məlumatlar olduqca yığcandır, olduqca məhduddur və olduqca mən deyərdim ki, səliqəsizdir. Türkiyəni gedib görüb gələnlər Azərbaycanda Türkiyə haqqında olduqca çoxlu yazılar yazılır. Amma bu yazılarda Türkiyə yoxdur, Türkiyə bizə lazım olan o böyük dövlət quruculuğu işində iştirak edə biləcək. Dediyim ki, bu yazılarda ancaq böyük bir məhəbbət, çox böyük bir məhəbbət. Amma elə bilirəm ki, həm də bir həqiqət, yəni məhəbbət də həqiqətdir, amma bununla yanaşı real məsələlər olmalı ki, biz bir sıra hallarda onun arxasında gedirik. Başqa bir cəhət, Atatürkə münasibətdə bugün Türkiyədə ideoloji səviyyədə münasibətin özünün bir mənalı olmaması lazımdır. Əlbəttə, buna biz etiraz edə bilmərik, çünki ölkədir, dövlətdir, inkişaf edir. Atatürk hər halda bugün bizim günlərdə yaşanmış bir lider deyil. Atatürk tarixdir həm də və biz bunu heç zaman unutmamalıyıq. Və Atatürkə münasibətdə biz nə qədər real ideyalar amma bu ideyaların əsasına aid deyil. Bu cəhətdə var. Amma bununla yanaşı bugün Azərbaycanda milli dövlət quruculuğu prosesində Atatürk ideyaları yəni mən bu həm böyük bir fəxrlə, həm də böyük bir əsas quruculuğunda, mədəniyyət quruculuğunda, milli quruculuğunda məhz Atatürk ideyaları. Yəni bugün Azərbaycanda tarixi ideyalar içərisində Atatürk ideyaları ilə dövlət quruculuğu sayəsində tətbiq olunmasına görə mübahisəyə gələcək bir ideyalar. Və hətta yenə tam əmanilə deyə bilərəm ki, bugün Azərbaycanda Məmməd Əmin Rəsulzadə ideyalarından daha çox Atatürk ideyaları təqdim olunur. Bunun da müxtəlif səbəbləri var. Məmməd Əmin Rəsulzadə ideyaları, həyata keçməmiş ideyalarını bilirsiniz, müəyyən dərəcədə romantik ideyalarını, müəyyən dərəcədə münaqişəli və mübahisəli ideyalarını, müəyyən praktikadan keçməmiş ideyalarını, mən bunu bir daha təkrarlamaq istəyirəm. Amma Atatürk ideyaları beynəlxalq nüfuzu olan həqiqətə çevrilmiş ideyalar. Bu cəhətinə görə, yəni Atatürkün bugün dövlətçilikdə ideyalarının tətbiqi baxımından alternativi yoxdur. Bunu nəzərə alaraq Azərbaycan prezidenti xüsusi bir Atatürk mərkəzi yaratmışdır. Həmin Atatürk mərkəzinin yaranması təxminən bir il keçir. Bu bir il ərzində mərkəz elə bilərəm ki, bu bir ilə sığmayan kifayət qədər böyük işlər görür. Əlbəttə, mən bu işləri deyilsin, bu vaxtı qıza almayacaq. Amma onunla yanaşı bir neçə kəlmə sadəcə Atatürk üçün ümumiyyətləyik. Onun əsərlərini, onun fikirlərini, onun ideyalarını. Bu ideyalar, bu fikirlər sistemli şəkildə arzu olaraq bizim orta məktəb təhsillərimizdə yer almalıdır. Bu ideyalar Azərbaycanda təfsir olunmalıdır. İctimai prosesdə iştirak edilməkdir. Məsələn, deyək ki, yalnız Atatürkə aiddir, dövlət başçısı eyni zamanda mədəniyyət məsələləri ilə məşğul olur, mənəviyyat məsələləri ilə məşğul olur, onun verdiyi sərəncamlarda tarixilik olur. Sonra deyək ki, müxtəlif dünyanın böyük düşüncə adamlarını dəvət edir, məmləkət qurumlarla bu məsələlər ətrafında söhbətlər aparır. Bunların hamısı Azərbaycan prezidentinin praktikasında işlənir. Yəni bu həm bir dövlət quruculuğunun deyə bilərəm bir genezisi var. Heydər Əliyev kimdən öyrənməli? Təbiidir ki, Churchill-dən və yaxud Hitler-dən dövlət quruculuğu öyrənmək mümkün deyil. Yəni heç bunun üçün elə bilərəm ki, bir mənəvi genetik əsas da yoxdur. Ona görə də Atatürkdən öyrənmə və Atatürkün həm də təcrübəsinin bilavasitə dövlət rəhbəri kimi təcrübəsinin tətbiqini də çox hallarda Azərbaycan prezidenti nümayiş etdirir. Bu amma elə bilirəm ki, həm də təbliğ olunmalı bir məsələdir. Haqqında düşünülməli bir məsələdir. Yeni modelləri, formaları verilməli bir məsələdir. Və nəhayət Azərbaycanda Atatürk ideyalarının təbliği eyni zamanda Atatürkçülüyün və Türkiyənin Azərbaycanda həmişə tarixi müxtəlif məqamlarda yeri olub. Məsələn, ordu quruculuğu ilə əlaqədar birinci növbədə. Türk əsgərinin Azərbaycanda çox böyük obrazı var Azərbaycan xalqında.
Azərbaycanın ən müxtəlif yerlərində, məsələn, siz bilirsiniz, Şamaxıda, Şəkidə, Qubada türk zabitlərinin məzarları var və bunlara müqəddəs yerlər kimi baxılır. Amma mənə elə gəlir ki, biz türk əsgərinin Azərbaycanda oynadığı həmin rolu, türk əsgərinin Azərbaycanda qazandığı həmin mövqeyi eyni zamanda bir dövlətçilik mövqeyi kimi təbliğ edə bilmirik. Yəni onu müəyyən səviyyə qaldıra bilmirik. Burada əlbəttə Türkiyə tərəfində günahı var, Azərbaycan tərəfinin də günahı lap çoxdur. Yəni bu həvəs, bu maraq çox ciddi bir maraqdır və elə bilirəm ki, biz bunu sadəcə maraq və sadəcə mənəvi səviyyədə qalmağı ilə kifayətlənməməliyik. Bir maraqlı cəhət də var. Azərbaycanda bilirsiniz, müxtəlif etnoslar yaşayırlar. Və mən etnos tarixi ilə az çox məşğul olmuş bir təxəssüs kimi deyə bilərəm ki, Azərbaycanda yaşayan ən müxtəlif etnosların Türkiyə marağı həmişə eyni şəkil olur. Yəni Azərbaycanda etnik, mədəni və dövlətçilik mütəşəkkilliyinin meydana çıxmasında Türkiyəyə münasibət əsaslı yerlərdən birini oynayır. Yəni Türkiyənin özünün münasibətində də bax bu cür ayrıcı texnologiya olmayıb. Həmişə bütöv, ümumi bir texnologiya olub. Elə bilirəm ki, bu cəhətdə münasibətlərdə nəzərə alınmalıdır. Bugün Türkiyə bir iqtidarın, bir partiyanın iqtidarı olan bir dövlətdir artıq. Və hərdən mənim xəyalıma belə bir şey gəlir ki, bəlkə bu da Azərbaycanla münasibətlərlə meydana çıxıb. Çünki bilirsiniz, Azərbaycanda da, eləcə də Atatürk dövründə də bir partiyanın iqtidarda olması həmişə dövlətin inkişafına gətirib çıxardı. Xüsusilə belə mürəkkəb problemlər yaşayan dövrdə. O dövrdəki, məsələn, çox ciddi beynəlxalq və yaxud daxili dövlət quruculuğu problemləri, təbəddülatları var ilə hallarda bir partiyanın iqtidarına xüsusi bir maraq əmələ gəlir. Mən əlbəttə Atatürk ideyalarının Azərbaycanda təbliğinin bütün tərəflərini burada deyə bilmərəm. Yəni, bu da mürəkkəb bir məsələdir. Mən sözümü burada bitirirəm və sizə də təşəkkür edirəm zəhmət çəkib dinlədiyinizə görə. Əgər sual falan olarsa, bəzi məsələlərə fikir bildirir. Mən deyim. Hocam siz deyəcəksiniz ki, sual edəsiniz. Siz buyurun. Siz yaxşı, buyurun. Siz dediniz ki, hər hansı bir ideologiyanın rəhbərini öldükdən sonra bu ideologiya müxtəlif parametrlərə verir. Mən demək istəyirəm ki, hal-hazırda dünyada eyni zamanda Azərbaycan Respublikasında Türk ideologiyasının variantları konkret olaraq deyə bilərsiniz. Sağ olun. Ki, bu ölkədə tətbiq olunur bu. Yəni, məsələn, Atatürk ideyaları Türkiyədə variantlaşa bilər. Məsələn, Atatürkün dinə münasibəti. Atatürkün orduya münasibəti. Atatürkün dövlət strukturuna münasibəti. Atatürkün partiya müxtəlifliyinə münasibəti. Atatürkün, məsələn, qərb və yaxud şərq orientasiyasına baxışda münasibəti. Bugün Türkiyədə çox fərqli baxışlar var. Çox fərqli baxışlar var. Amma bu baxışlar, mən deyim, haradansa gələn baxışlar deyil. Atatürk'ü örgənmə və Atatürk'ü tətbiq eləmədən irəli çıxan baxışlar. Bu variantların bəzisi, məsələn, Atatürk'ə münasibətdə həddindən artıq aqressiv ola bilər. Bu aqressivlikdə də mən edə bilirəm ki, müasir cəmiyyəti və yaxud hər hansı bir ictimai siyasi qadrını günahlandırmağa ehtiyac yoxdur. Çünki axtarışlar gedir cəmiyyətdə. Sadəcə mənə elə gəlir ki, bu münasibətdə iki tərəfin o paralelliyi, barabarlığı gözlənilməlidir. Məsələlər qətiyyən Atatürk'ü müzakirə eləmək olmaz şəkilində də qoyulması düzgün deyil. Atatürk doğru deməyib şəkilində də qoyulması düzgün deyil. Yəni belə hallarda ən yaxşı cəhət odur ki, bu məsələlər rahat həll olur. Rahat həll olursun. Ümumiyyətlə, istənilən bir siyasi ideoloji məsələnin, problemin cəmiyyətdə, dövlətdə rahat həll olunması onun, mən deyim ki, bəzən həqiqi həll olunmasından daha etibarlı və daha yaxşı olur.
Bəzən deyək ki, məsələn, doğru olmayan bir variantla, doğru olan variant arasında böyük bir münaqişə nəticə itibarilə gətirib elə şeylərə çıxardır ki, heç nə doğru o işdə kömək eləyə bilir, nə yalan kömək eləyə bilir. Ona görə də cəmiyyətin, dövlətin əsası budur ki, nə həll olunursa, rahat bir kontekstdə həll olunsun. Rahat bir kontekstdə və çox yaxşı olardı ki, bir sıra hallarda dövlət quruculuğu məsələsinə xalqın qarışmasına, yəni bütövlükdə cəmiyyətin qarışmasına mümkün qədər az ehtiyac olsun. Mümkün qədər. Yəni onlar daha yüksək səviyyədə müzakirə olsun və dövlət quruculuğunun bir səviyyəsində cəmiyyətin heç də bütün təbəqələri ona cəlb olmaz. Bu, yəni dövlət quruculuğunun böyük təcrübələridir. O yenə deyil ki, bunu yəni hər dəfə biz yenidən yaradaq və s. Ona görə də mən bu fikirdəyəm ki, Atatürk'ün variantlaşması var, bu bir həqiqətdir. Amma bu variantlaşmanın Türkiyə naminə çox rahat həll olunması lazımdır. Çünki Türkiyə nəzərdə tutmalı, yəni Türkiyənin böyük düşüncə adamları nəzərdə tutmalıdırlar ki, onların bu və ya digər məsələnin necə həll eləməsindən yalnız Türkiyə asılı deyil. Böyükdə Türk dünyası asılı. Yəni, bugün Türk dünyası üçün Türkiyə nümunəsindən başqa bir nümunə meydana çıxırsa, orada Türk dünyası uduzur. Azərbaycanda dövlət quruculuğuna birinci mərhələdə Türkiyə bilavasitə təsir göstərir, bilavasitə kömək edir. Azərbaycanda dövlət quruculuğu prosesi Türkiyənin köməyi olmadan gedə bilməz. Bu birinci cəhətdir. Yəni burada söhbət yalnız təsəvvür edin, hansı dövlət, yəni Türkiyə çaplı, Türkiyə miqyaslı hansı bir dövlət durub birdən deyə bilər ki, Azərbaycanla diplomatik əlaqəsini kəsən bütün ölkələrdən mən diplomatik əlaqəyi kəsirəm və kəsəcəm. Bu yəni o deməkdir ki, artıq burada sadəcə bu genetik qohumluğu, sadəcə ən ümumi münasibətlərdən söhbət gedir. Türkiyədə Atatürkündür. Yəni Atatürk ideyaları bir bu şəkildə, bilavasitə hazır dövlət quruculuğu modelləri var. O dövlət quruculuğu modellərinə Azərbaycan dövlətini quran şəxs, mütəfəkkir baxır və onları lazım səviyyədə qəbul edir, götürür. Yəni, Atatürk ideyaları müzakirə olunmadan qurduğu həmin modellərlə Azərbaycana gəlir. Bu bir. İkinci bir tərəfdən, Atatürk örgənilir Azərbaycanda dövlətçilik səviyyəsində. Özü də çox yüksək səviyyədə örgənilir. Yəni, Atatürk mərkəzinin yaradılması Atatürk'ü Azərbaycan dövlətinə örgətmək məqsədi daşımır. Azərbaycan dövlətçiliyində bunları yaxşı bilirlər və yaxşı da tətbiq edirlər. Bu ancaq cəmiyyətə gənc nəsilə bunu örgətməkdən ibarətdir ki, sabahda gənc nəsil Atatürk'ü örgənərək o müəyyən təcrübəni mənimsəsin. Amma yalnız Atatürk'ü deyil təbii ki. Gənc nəsil başqa ideyaları da mənimsəyir, onları da örgənir, onların alternativliyi ilə gəlir. O müəyyən səviyyə. Biz Atatürk'ü yalnız ona görə örgənmirik ki, gələcəkdə bütün Azərbaycan Atatürkçü olsun və başqa bir mülahizə, fikir, başqa bir şəxsiyyət olmasın. Azərbaycan dövlətçiliyinin biz qəbul edirik ki, banisi müasir dövlətçiliyin, demokratik dövlətçiliyin banisi Heydər Əliyevdir. Və bir də bizim üçün o maraqlıdır ki, Heydər Əliyevin bir böyük dövlət şəxsiyyəti kimi Azərbaycanda meydana çıxmasının bir təzahürlərindən, yəni əsas təzahürlərindən biri də onun yenə də özünün dediyi kimi öz fəaliyyətində Atatürk'ün dövlət quruculuğu ideyalarını rəhbər tutmasıdır. O praktikanı rəhbər tutmasıdır. Yəni, ordu necə qurulmalıdır? Bugün Azərbaycanda ordunun qurulmasında Türkiyə yəqin ki, 50%-dən çox iştirak. Bunların hamısı əlbəttə o deməkdir ki, Atatürk ideyaları Azərbaycanda bilavasitə iştirak edir, onu demək olmaz ki, yoxdur. Və
Və yəni bu cəhətdən bizim mən problem görmürəm ki, Azərbaycanda bu ideyalar uğurlu bir şəkildə tətbiq olunur. Deyəsən, başqa sual yoxdur. Efendim, ben hürmetli Nizami Müellim'e çok teşekkür ediyorum. Her şeyle buca. Kafkas Üniversitesi'nin davetini kabul buyurarak bugün bu tedbirde beraber olma imkanını bize verdikleri için ve hem de bu çok değerli açıklamaları meraklı çıkışından dolayı Kafkas Üniversitesi olarak kendilerine bugünün anısına bir şükran plaketi takdim ediyorum ve diğer taraftan Kafkas Üniversitesi'nin bu sene çap ettiği hürmetli Prezident Haydar Aliyev Cenapları adına çıkarılmış olan bir kitabı, ki bu kitabı önümüzdeki günlerde bir takdimat töreniyle de açıklayacağız. Kendilerine takdim ediyorum. Kabul buyurmalarını istirham ediyorum. Bizim hörmətli hocamız bu işləri hər gün bir yeni səviyyə qaldırır. Mən elə bilirəm ki, Qafqaz Universitetinin bu 10 illiyi Azərbaycanda Atatürk ideyalarının yayılmasını və Azərbaycan dövlətçiliyinin eyni zamanda möhkəmlənməsinin 10 illiyi ilə eynidir və xidmətləri olan bir məsələdir. Hörmətli hocam Əlan Oral bəy, sizə ən böyük